Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi işğaldan azad edilmiş ərazilərə köçürülmüş vətəndaşlar arasında sağlam həyat tərzinin təbliği və tibbi müayinələrin keçirilməsi istiqamətində fəaliyyətə başlayıb. Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Pediatriya İnstitutu tərəfindən həyata keçirilən ilk aksiya fevralın 5-də işğaldan azad edilmiş Füzuli şəhərində baş tutub. Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə keçirilən tədbir çərçivəsində Füzuli rayonunun işğaldan azad edilmiş ərazilərində yaşayan uşaqların hər tərəfli tibbi müayinəsi aparılıb. Tədbirdə Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Pediatriya İnstitutunun pediatrları, uşaq cərrahları, kardioloqları, nevroloqları və oftalmoloqları, eləcə də funksional diaqnostika mütəxəssisləri iştirak edə bilər. Ümumilikdə tədbir zamanı 150-dən çox uşaq həkimlər tərəfindən ümumi müayinədən, həmçinin ultrasəs və exokardioqrafiya müayinələrindən keçib. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Siz Baku TV-nin efirində Baku Med verilişini izləyirsiniz. Baku Med-in bu həftəki qonağı həkim-fizioterapeut Tural İsmayılovdur. Qonağımızdan da məlumdur ki, bu həftəki mövzumuz fizioterapiya ilə bağlıdır. Hər kəsi maraqlandıran bir mövzu ətrafında danışacağıq. Xoş gördük, həkim. Salam, xoş gördük. Mən də sizə təşəkkür edirəm dəvətiniz üçün. Bugün inşallah ki, çox maraqlı bir verilişimiz olacaq. Demək olar ki, çox insanın yaralı yerinə toxunacağıq. Bədəndəki ağrılardan, belimizdə, onurğamızda olan problemlərdən danışacağıq və bunların müalicə üsulundan, düzgün müalicə üsulundan danışacağıq. Amma ilk olaraq sualımı vermək istəyirəm ki, fizioterapiya ilə hansı xəstəliklərin müalicəsi mümkündür? Demək, fizioterapiya özü iki hissədən ibarətdir. Elektro, yəni fizioterapiya və reabilitasiya. Həm burada elektroterapiya hissəsi var və bərpa hissəsi var, hansı ki, reabilitasiya dediyimiz hissəsi var. Biz fizioterapiya və reabilitasiya ilə əsas məqsədimiz ağrını aradan qaldırmaq və hərəkət məhdudiyyəti varsa, hər hansı bir oynaqda hərəkət məhdudiyyəti varsa, onu belə deyək, aradan qaldırmaq. Yəni günlük yaşam həyatına belə deyək, pasientləri, yəni xəstələri günlük yaşam həyatına öyrəşdirmək, yəni davam eləmələrinə kömək etməkdir. Yəni onları nəyəsə məhdudlaşdırmaq deyil, yatağa bağlı bir xəstədirsə onu maksimum səviyyədə ayağa qaldırmaq və yeriməsinə köməklik eləməkdir. Fizioterapiya ilə hansı nahiyələrdəki xəstəlikləri, ağrıları aradan qaldırmaq olur? Fizioterapiya özü deməli daha çox nevroloji xəstəliklərdə, yəni bu sinir sisteminə bağlı olacaq. İstər burada ola bilər insult ola bilər, insultdan sonra reabilitasiya fəqrarəsi disk yırtıqlarından sonra ki, o sinirə hər hansı bir baskıya bağlı olaraq reabilitasiya ola bilər. Ortopedik reabilitasiya aiddir, yəni burada oynaqlardakı hər hansı bir ağrı daha çox düzdür müşahidə elədiyimiz çiyində, dizlərdə, daha çox və hətta idmançılarda müşahidə olunur. Yəni oynaq ağrılarından sonra uşaqlarda daha çox müşahidə elədiyimiz onurğa əyilmələri, bu kimi xəstəliklərdə məhz fiziki tədavi, fizioterapiya və reabilitasiya vacibdir. Tural bəy, bəs neçə cür terapiya üsulları var? Neçə cür terapiya üsulu dedikdə biz burada dediyim kimi birinci ilkin olaraq xəstəni müayinə edirik və müayinəyə uyğun olaraq ona individual bir proqram tərtib edirik. Burada da yenə bu iki hissədə bölünür. Yəni hansı elektroterapiyalar tətbiq eləyəcəyik burada və elektroterapiya da məqsədimiz nədir? Həmin nahiyədə nə əldə etməyə çalışırıq və reabilitasiya dediyimiz hansı ki idman hərəkətləri ən vacib hissəsi də budur. Ağrılar bəzən biomexanikanın pozulmasına bağlı olur. Yəni hər hansı bir disbalans yaranır istər əzələdə, istər oynaqlarda, bu və digər bir yaranmış balans pozulmasına bağlı olur. Və bizim ilkin tətbiq edəcəyimiz o reabilitasiya hissəsi də məhz o pozulmuş balansı bərpa etməkdir ki, artıq həmin şəxs ağrısız normal həyata davam edəsin. Günlük 8 saatlıq iş rejimində bir insan necə bir pozisiyada oturmalıdır və ya neçə saatdan bir gəzməlidir, neçə saatdan bir özünə istirahat verməlidir ki, o beldə artıq ağırlıq düşməsin. Məsələn, mənim özümün burada bir yarım saat oturmağım. Hansı pozisiyalarda olmalıdır, belə mi dayanmalıyam, yoxsa fərqli-fərqli yönlərə mi çevrilməliyəm? Bu haqda biraz danışaq. Deməli, birincili olaraq bunu deyim ki, hər kəs mütləq idmana məşğul olmalıdır. Birincili iş bu olmalıdır. Yürüyüş demirəm və yaxud da ki, bəzən evdar xanımlarla çox bir şey demək olmur, amma onlar o, fiziki bir aktivlik olmalıdır. İlkin olaraq bu olmalıdır. Yəni bizim əzəllərimiz daim, belə deyək də, güclü olmalıdır, daim tonuslu olmalıdır. İkincisi, bəli, uzun müddət masa başında artıq əyləşir bu gün üçün. Oturduğumuz masanı və yaxud da bir kompüter qarşısında onu özümüzə uyğun formalaşdırmalıyıq. Yəni necə? Ən azından istifadə etdiyimiz kompüter bizim göz hizamızda olmalıdır. Bizdən aşağıda olmalıdır. O nə qədər aşağı olduqsa bizim başımız daha çox önə doğru əyilməli olacaq və bu zaman onurğaya düşəcək yük artıq normadan çox olacaq. Bu özlüyündə yenə həmin deformasiyalara səbəb olacaq. Masa başında oturan şəxslər tövsiyəm olur ki, heç olmasa ən azı hər saatin 1 saatdan 1-5 dəqiqə, 10 dəqiqə ərzində özlərinə bir vaxt sərf edəsinlər.
başlarını sağa sola hərəkət elətdirsinlər, yuxarı aşağı doğru hərəkət elətdirsinlər, ayağa qalxsınlar, biraz mümkünsə bir dartma hərəkətləri eləsinlər. Maya qəbulunu daimi eləsinlər, çay yox, məhz maya qəbulunu daimi. Su. Bəli, bəli, suyu yəni istifadə etsinlər bunlar mütləq şəkildə. Çiyinləri həmişə arxaya doğru sıxılmış şəkildə olsun. Yəni maksimum səviyyədə önə doğru əyiləcək biz yəni körək bölgəsində donqarlıq dediyimiz o şeyi yaratmalı deyillər. Kompüterlara və ya telefonlara nə qədər aşağı olacaqsa onlar o qədər çox önə doğru əyilmiş olacaqlar ki, bu da artıq özlüyündə ağrıları. Həmişə məsələn xəstələr bizə müraciət edir deyirlər ki, elə bil çiyinlərinə yük asılıb. Burada məsələ odur, yəni uzun müddət önə doğru əyilib, artıq əzəllər arasındakı funksiya, yəni disbalans yaranır. Bir qrup əzəllər heç işləmir, bir qrup əzəllər isə normadan daha çox işləmiş olur. Bu hətta aşağı yaş qruplarında dediyim kimi onurğanın esvari əyilməyinə gətirib çıxarır ki, gələcəkdə artıq daha böyük fəsadlara gətirib çıxaracaq. Doğrudur, həkim, amma belə bir şey də var ki, yəni işləməyən insanlar belə olsun, telefona biz baxdığımız zaman çox belə baxırıq. Bəli, bəli. Burada da boyun artıq önə gəlir. Yəni biz telefonu necə bir şəraitdə belə də tutmaq insana biraz anormal gəlir, amma rahat olmur. Eləməli olacağım şey yox. Mütləq şəkildə belə tutulmalıdır. Təsəvvür edin ki, belə bunu belə deyək də, ortalama götürsək məsələn başımız 5-6 kilodursa, biz 20 dərəcə önə doğru başımıza əysək, bu çox cüzi bir. Yəni bu boyuna düşəcək yükümüz bir bəlkə 5-6 dəfə artmış olur artıq. Yəni 5 kilo isə artıq 30 kilo oldu. Həmin onurğaya düşəcək yük. Və biz daha çox, yəni telefonu və yaxud da ki digər kompüter vasitələrini bədənimizə doğru daha çox yaxınlaşdırdıqca başımız daha çox önə doğru əyilmiş olur. Və bu gün üçün artıq o boyunda da dediyimiz o normal yandan baxanda anatomik olaraq bir əyilmə olmalıdır. Yandan baxanda bir lordozumuz olmalı. Artıq orada bir düzləşmə baş verir. O da yenə fədərəyə düşən yükü artırır. Və biomexanik olaraq həmin bayaq dediyimiz o mexanikamız deyim artıq pozulmuş olur orada. Və artıq belə deyək, fəqərlərə düşəcək yüklər, amma fəqərarası disklərə düşəcək yüklərimiz normadan çox olduğu üçün onlar başlayır artıq öz belə deyək də tamlığını pozmağa. Və həmin xəstələr əllərdə görsü uyuşmalar olur, ağrılar olur, xəstələr gücsüzlükdən məsələn deyir hər hansı bir şey uzun müddət saxlaya bilmirəm. Artıq buna irəli səviyyəyə getdikcə bu şəkildə olur. Yəni buna görə doğru. Həkim, bəs bunları bilirik, amma edə bilmirik. Məsələn, mən də bilirəm ki, dik durmaq lazımdır. Mən də bilirəm ki, telefona belə baxmaq lazımdır. Belə olmaz. Bunları bildiyimiz halda, yəni 1 dəqiqə, 2 dəqiqə belə dayanır, amma sonradan bu yaddaşdan çıxır, yenidən belə qalırıq. Yenidən belə qalırıq. Bunu bizdə vərdiş halını almaq üçün nə eləmək lazımdır? Bizə əvvəllər dedilər ki, kasetlər alın, taxın. Bazardan, oradan, buradan aldığımız kasetləri bəzən taxırdıq. Bu kasetlər insanlara görə individual olmalıdır, yoxsa yəni standart bir korset alıb taxıb belimizi dik saxlaya bilərik. Belə deyək, ümumiyyətlə heç kimə, heç bir belə izləyicimizə tövsiyə eləmirəm ki, həkim məsləhəti olmadan korset istifadə etsinlər. Hı. Bu birinci olaraq. Səbəb nədir? Biz bəli, həmin vaxt üçün korset istifadə edirik, o bizim çiyinlərimizi arxaya doğru çəkir və həmin vaxt üçün çox əla olur. Amma burada bu işi görəcək bizim özümüzün təbii korsetimiz var. Yəni əzəllərimiz var. Əzəllər məhz onun üçün formalaşıb ki, oradakı əzəllər bizim çiyinlərimizi arxaya doğru biz dik şəkildə dayanaq. Amma bunun yerinə, bu əzəllərin yerinə artıq başqa bir, yəni taxdığımız korset o funksiyanı icra eləmiş olur. Və bu gün üçün artıq həmin o əzəllər işlək vəziyyətdə olmur, çünki artıq çalışmırlar və getdikcə atrofiya olurlar. Yəni qidalanması azaldığı üçün başlar zəifləməyə. Siz sabahlarım həmin o korseti artıq, yəni mən bir gün 10 saat taxdınız, 12 saat, yəni uzun müddət taxdınız və bu əzəllər artıq getdikcə zəifləyəcəklər. Zəiflədiyi üçün siz o korseti çıxardanda daha böyük önə əyilmələr olacaq. Aha, həkim məsləhəti olmadan alınan korsetlər əsasən uşaqlar üçün edirlər bunu. Yeniyetmə uşaqlara, yeniyetmə yaşında olan insanlara taxırlar ki, yəni uşağımdır, indidən beri dik dursun, amma bunun sonradan fəsadları ola bilər. Daha böyük fəsadlar olacaq. Yəni bu gün üçün ümumiyyətlə uşaqlarda, aşağı yaş qruplarında həmin uzun müddət belə deyək, valideynlər həkim məsləhəti olmadan korset taxmalarına və yaxud da ki uzun müddət telefon istifadəsinə bağlı olaraq artıq həm kivotik əyilmələr artıq uşaqlarda çoxalıb və ya esvari əyilmələr, yəni dediyimiz onurğanın S şəkilli əyilmələri artıb. Burada da başlıca səbəb odur ki, heç bir fiziki aktivlikləri yoxdur uşaqlarda. Daha çox məsələn kravatda otururlar, yəni bir kitab oxuyurlar və yaxud da ki telefondan daha çox istifadə edirlər və nəticə etibarilə artıq çox qeyri, məsələn çiyinlərində çox ciddi fərq var. Hətta mən valideynlərə tövsiyə edirəm ev şəraitlərində, ev şəraitində daimi olaraq övladlarına nəzarət eləsinlər. Onların dik durmağına, yəni çalışsınlar ki, onlar daimi dik dursunlar. Çünki uşaqlar heç vaxt öz başına eləmirlər bunu. Bunu kimsə kənardan deməlidir. Hətta mən valideynlərə tövsiyə edirəm ki, istər kitab oxuyanda və yaxud da ki hamam otağında hər yerə yatsınlar ki, düz dursun. Uşaq heç olmasa onun özü görəndə heç olmasa özünü bir dik şəkildə saxlasın. Bəs rahat hiss eləmir axı insan özünü. Və indi ona gəlirəm. Bundan da həm də paralel olaraq
əzərləri gücləndirmək lazımdır. Və yaxud dedim ki, təbii korset yaratmaq lazımdır. Bu idmana yönlənməlidir. Və arxa qrup, yəni kürək dediyimiz əzərlər, bel əzərlər nə qədər qüvvətli olarsa, artıq onu dik şəkildə saxlayacaq. Yox, amma biz məsəl üçün bu əzərləri işlətməyək, korset taxaq, uşağa icazə verək, yəni bu şəkildə əylərək telefona istifadə eləsin. Bəli, nəticədə artıq gələcəyi üçün daha böyük fəsadlar verəcək. Aha, anladım. Həkim, bəs mən danışmaq istəyirəm bu manual terapiyadan. Çünki bir ara çox populyar olan bir terapiya üsuluydu. İnternetə girirdin, hər yerə baxırdın. Artıq hər kəs manual terapiya ilə insanları müalicə edirdi. Yəni, beli qırmaq, ayağı qırmaq, nə bunlarla müalicə olur. Bu haqda danışmaq düzgün üsuldumu? Hər kəsə yarayırmı? Hər kəs gedib o terapiyadan yararlana bilərmi? Manual terapiya bir müalicə metodu deyil. Köməkçi bir vasitə ola bilər, amma müalicə metodu deyil. Biz manual terapiya eləyərək bilinçsiz yanaşa bilərik, yaşı çox ola bilər, yanaşı başqa bir xəstəlikləri ola bilər, hətta osteoporoz dediyimiz sümüklərin belə deyək də süngərvari olması, yəni zəif olmasına bağlı olaraq biz manual bir hər hansı bir manipulyasiya elədiyimiz zaman orada bir fəqərəni sındıra bilərik və sinirə bir baskı verə bilərik. Həmin şəxsin əllərində, ayaqlarında keymə, hərəkətsizliyə kimi gətirib çıxara bilərik. Bu bir müalicə metodu deyil. Hətta manual terapiyalar da bərabər bu gün üçün çox alıb istər zəli istifadə edirlər, hicama istifadə edirlər. Məsələn, bel ağrılarında və yaxud da boyun ağrılarında bu gün üçün yanlışdır. Tamamilə yanlışdır. Və əsassızdır. Və heç bir elmi əsası yoxdur. Yəni bu yanaşma yoxdur ki, məhz siz bunların hər hansı birini ancaq yəni istər hicama, istər zəli, istər manual terapiya etməklə fəqərəsi bir disk yırtığını müalicə eləmiş olarsınız və ya skalyozu aradan qaldırmış ola bilərsiniz. Hər köməkçi vasitə kimi istifadə edə bilərsiniz. Amma bu müalicə metodu deyil. Həkim, bir də demək istəyirəm ki, elə insanlar var ki, belində, onurğasında şiddətli ağrılar yaranır, bəzən yeriyə bilmirlər, yəni iş həyatları tamamilə dayanır və bu anda manual terapiya ilə qarşılaşırlar və gedirlər, bir müddətlik bel qırılır, sümük qırılır, o səslər eşidir, hətta adam dəhşətə gəlir ki, bu orada nəsə qırıldı mı, amma yox, heç bir şey olmur. Bir müddət onun təsirini görürlər, bir ildən, 6 aydan sonra yenidən həmin ağrılar başlayanda psixoloji olaraq biz düşünürük ki, biz getmişdik, xeyrin görmüşdük, yenidən gedək, davamlı olaraq bu proseslərə gedirlər. Ziyanlıdır yəqin ki. Ümumiyyətlə, bu gün üçün sosial şəbəkələrin bu qədər çox inkişaf eləməsi biraz şov eləməkləri artırıb. Yəni, bunların bir hissəsi biraz daha çox şov məqsədli olur. Yəni, əslində, heç o qədər də kəskin ağırlı bir adam deyil və yaxud da ki, yəni, bu və digər bir çəkişə bağlı olaraq. Amma bu, bir mənalı olaraq müalicə metodu deyil. İlkin olaraq biz səbəbi tapmalıyıq. O səbəb aradan qalxmadıqca, yəni bu bel yırtığını yaradacaq səbəb nədir? Burada vitamin D yetməzliyi də ola bilər. Əslində, bəzən xəstəyə siz vitamin D verməklə ona görə bilərsiniz ki, ağrıları azalır. Və yaxud da ki, yaşam tərzi, həyat tərzində bir dəyişikliklər, məsələn, uzun müddət hündür davan ayaqqabı geyinən bir xanımdır. Bunda artıq ağrıq mərkəzi dəyişdiyi üçün belə düşən yüklənmə artır. Siz, məsəl üçün, onu dəyişməklə və fiziki biraz aktivlik verməklə, mobillik, yəni onurğa hərəkətliyini bərpa etməklə artıq siz o ağrılardan azad edə bilərsiniz həmin xəstəni. Amma sizin, bəli, placebo dediyimiz bir anlayış var, yəni yalancı effekt belə deyək. Siz xəstəyə, bəli, bir manipulyasiya edirsiniz, o səs gəlir, xəstə həmin vaxt üçün özünü çox yaxşı hiss eləyir. O artıq onu bir placebo, bir şüaltı olaraq ona deyir ki, artıq sən sağlandın, bu səs gəldisə, hətta belə bir şey var, yəni səs üçün, deyir ki, ayda səs gəlmədi. Elə bilə ki, məsələn, orada o səs gəlsə, o artıq adam sağalacaq. Amma bunlar hamısı, hətta dediyim kimi, çox ciddi fəsadlar verə bilər. Çox ciddi fəsadlar verə bilər. Yəni, daha yaxşı olar ki, yaranmış səbəbi aradan qaldırmaq. Yəni, buna ağrını verəcək şey nədir, onu ilk olaraq tapmaq lazımdır. Yanlışı başqa bir xəstəlik ola bilər, bel ağrısı kimi verə bilər və yaxud da ki, heç əzələ bir spazm ola bilər. O da yenə həmin bel ağrısı kimi verə bilər. Adam da uzun müddət də oturaq şəkildədir, qeyri-standart pozisiyadadır. Artıq əzələnin bir spazmı normaldan çoxdur. Sinirə bir baskı sıxıntı var və ağrı verir. Yəni, buna siz manipulə etməklə onu aradan qaldıra bilməyəcək. Siz deyən kimi, bir neçə aydan sonra təkrar ağrılar geri qayıdır. Bizim əsas məqsədimiz odur ki, müalicə etdiyimiz xəstələr yəni normal həyatına qayıda bilsin. İdman eləmək istəyirsə, yəni biz o xəstəyə demək istəyirsən daha idman eləmək. İdman eləmək istəyirsə, onu biz eləməliyik ki, bu adam idmana qayıtsın. İdmanı və yaxud digər bir fizika aktivliyini eləsin. Elə onu da sual verəcəkdim ki, müalicə olunan xəstənin ağlında ilkin gələn bir sual var ki, mən tamamilə sağaldım mı? Bir garanti var mı? Düzdür, heç bir şey üçün garanti vermək olmur bu həyatda. Amma xəstə üçün maraqlıdır. Vacibdir ki, mən getdim, müalicə olundum. Hər hansısa bir üsulla, aparatla olsun və yaxud başqa iynələrlə. Bundan sonra mən də həmin xəstəlik geri qayıda bilərmi yoxsa yox? Bəli, qayıda bilər. Amma məsələ necədir, qayıda bilər deyim. Biz xəstə istər fəqrəsi disk yırtıqlarına bağlı, istər ortopedik hər hansı bir oynaq ağrıları, tutaq, çiyin ağrısına gələn bir xəstədir, idmanda zədələnib və bu və digər hər hansı bir vəziyyətdə zədələnib. Biz xəstəyə tövsiyə etdiyimiz
bəzi hərəkətlər var ki, məsələn, bunları elə və ya bunları etmə. Məsələn, bel yırtığı olan bir xəstədir və yaxud da ki, boyun yırtığı olan bir xəstədir. Biz ona bir tövsiyə etmirik, məsələn, boyun yırtığıdır, telefonu çox aşağı tutub işlətmə. Yəni sən uzun müddət bu vəziyyətdə qalırsansa və yaxud da ki, hər hansı bir yazı işinə məşğul olan bir adamdır, uzun müddət bu şəkildə qalırsa, bəli, bunda təkrar ağrılar olma ehtimalı var. Və yaxud bayaq dedim ki, D yetməzliyi var, qidalaması doğru deyil, bizim məsəl üçün bugün ən böyük problemlərdən biri odur. Artıq çəkimiz var və çəkin salmaq üçün diyet dediyimiz bir şeylər eləyirik və diyeti neynirik, heç nə yeməməyə çalışırıq. Ancaq su içirəm və yaxud da ki, nə bilim, filan karbohidratı yemirəm, ancaq bu zülalı yiyirəm. Yəni, bu şəkildə qidalanmaqla biz minerallarda artıq ciddi yetməzliyik. Aha, yanlışdır bunlar. Əlbəttə ki. Artıq daha balanslaşdırılmış qidalanma və bir mənalı olaraq çəki salmaq istəyirsinizsə və yaxud da ki, yəni fiziki aktivlik, idman mütləq şəkildə və qidalamaya diqqət edin. Düzgün qidalanma. Bəli, bəli. Nəyisə çıxartmaq bu artıq bəli, yanaşı olaraq digər və ya bel ağrısıdır. Xəstəyəm ki, yerdən əyilərək deyil də oturaraq hər hansı bir yükü götürün. Və yaxud yükü ən azından əldə bölüşdürün. Yəni bir tərəfi ancaq sağ əlimdə və ya sol əlimdə deyil. Yəni bölüşdürmək lazımdır bunu ki, artıq ağır balans olsun orada. Bunları əgər qoruduğu şəkildə özünü və yaxud da digər dərman minerallarla bağlı bir defisit yaranmadığı təqdirdə, idman etdiyi təqdirdə bəli geri qayıtmayacaq. Amma bunların hər hansı birini çəkisini artırır və hərəkətliyi doğru şəkildə seçmir, bəli geri dönmə ehtimalı var bunda artıq. Tural həkim, bəs ev şəraitində uşaqlarımızın belində skoliozun olub-olmadığını necə öyrənə bilərik? Deməli, bu, dediyim ki, bu gün üçün çox vacibdir. Artıq valideynlər, məsələn, övladdan gətirənə baxırsınız ki, bizdə belə deməli, 10 dərəcəyə qədər bir əyilmə varsa, bunu biz çox xəstəlik kimi qəbul eləmirik artıq. Yəni, artıq çoxdur belə 10 dərəcə. Bu, bir patologiya qeyd edilmir. Amma 10 dərəcənin üzərisi artıq bu xəstəlik kimi sayılır. Və artıq valideynlər bizə yaxınlaşanda, çoxsunda baxsa 18-24 dərəcə, artıq 3-cü dərəcəli skolioza qədər keçir. Hətta bəzən 4-cü dərəcə artıq əməliyyata göstəriş olur. Yəni 40 dərəcənin üzəri bir əyilmədə artıq orada bir əməliyyata göstərişdir artıq. Yəni bizdə bir şey çox olmur o dərəcədə. Valideynlər ilkin olaraq daimi şəkildə övladları nəzarət eləsinlər. Ayaqlarına baxsınlar, yastı pəncərlik varsa, bu belə skoliozu gətirib çıxara bilər. Çanağına diqqət etsinlər. Çanağında bir hər hansı bir asimetrik bir şeylər varsa, yəni çanağın bir digər nisbətdə biraz daha hündürdürsə, kürək sümüklərinə baxsınlar arxadan. Kürək sümükləri artıq bərabər deyilsə, eyni bir xətt boyunca deyillərsə. Önə doğru əyilmə testi deyirik biz. Uşaq əllərini yerə doğru aparıb çatdırmağa çalışır və biz baxırıq onda kürək hündürlüklərinə. Əgər bir tərəf digər tərəfi daha hündürdürsə, çiyinlərinə baxırıq, çiyinlərin biri digərinə daha çox hündürlətsə, artıq bu göstərir ki, onurğada bir əyilmə var. Həkim, son sualımı vermək istəyirəm. Siz öncə danışdınız ki, idmandan, hərəkətlərdən danışdıq. Bu yaxşı bir şeydir. İdman etməliyik, hərəkət etməliyik, amma yanlış edilən hərəkətlər, yanlış edilən idmanlar da var ki, hansı ki, idman zallarına gedərək ağırlıq qaldırılır və idman zallarında bəzi proseslər də həyata keçirilir ki, bel onurğa ağrısını sakitləşdirmək, beldəki problemi skoliozu düzəltmək üçün dartınmalar, sallanmalar var. Bu haqda qısa bir danışıq eləyək. Ümumiyyətlə, ilkin olaraq belə deyək ki, idman bəli, biz tövsiyə edirik idman eləyin, yəni idmana gedin. Amma bəli, bu gün üçün zallarda gedib ağır çəkilər götürülməsi, bunlar bir mənalı olaraq beldə və boyunda, digər, yəni belə deyək, hətta oynaqlarımızda ciddi ağrılar səbəb ola bilir. Hətta bağların yırtılmasına səbəb olur. Yəni birinci bunu deyim ki, daha yaxşı olar ki, daha kontrollu idman eləsinlər, daha idarə etsinlər. Yəni vacib deyil ki, gedən kimi, yəni təzə başlayırsa ağır çəki götürsünlər və yaxud da ki, bilmədikləri hərəkətləri eləsinlər. Çünki orada belə mexanikanın bir pozulması artıq, yəni o düşəcək yükləri nisbətən artıracaq və bu da zədəyə gətirib çıxaracaq. Qaldı ki, bu, bəli, ən çox yayılmış məsələdir, bel yırtığı və boyun yırtığı dartılma olması. Bu da belə deyək də, xəstəyə görə bizdə də, məsəl üçün, fizioterapiyada cihazlardan biri var, məsələn, dartma, belə deyək, dartma cihazı. Burada belə tövsiyə olunacaq şey individual yanaşılmalıdır. Yəni, xəstədə çox ciddi bir baskılı bir yırtığı varsa, bu dartma əslində bunu daha da şiddətləndirə bilər. Yəni, dartma ilə bağlı bunu deyə bilərik ki, hə, bəli, tunikdən sallanmalar əslində o gərilmiş əzələlər, spazmatik əzələləri dartılmasına kömək eləyə bilər. Amma ağrını da artıra bilər. Yəni, biz burada daha çox individual yanaşırıq. Xəstədə əgər dartılma ağrı verirsə, onu heç vaxt etməməlidir. Yəni, ağrı bizim üçün artıq bir siqnaldır. Yəni, ağrı varsa artıq bu dayandırılmalıdır. Artıq yəni, həkimə müraciət olmalı. Mütləq şəkildə bəli. Anladım, Tural həkim, çox sağ olun gəldiyinizə görə. Bu həftəlik bu qədər deyirik. Düşünürəm ki, hər kəsə maraqlı olan mövzuya toxunduq. Gələn həftə görüşmə ümidi ilə hələlik.